Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. İyunun 24-də hadiseler başlayandan benim birbaşa gösterişimle çoxlu qan tökülməsin deyə addımlar atıldı. Bu cümlədən səhvə yol vermiş şəxslərə fikirlərini dəyişmək şansı vermək, onların hərəkətlərinin cəmiyyət tərəfindən qətiyyətlə rədd edildiyini bildirmək və Rusiya üçün hansı faciəli dağıdıcı nəticələrə gətirib çıxaracağını aydınlaşdırmaq üçün idi. Oxu24.com xəbər verir ki, bunu Rusiya Prezidenti Vladimir Putin xalqa müraciətində deyib. Putin Wagnerçilərə verdiği vədi yerinə yetirəcəyinə söz verib. Bugün sizin Müdafiə Nazirliyi və ya digər hüquqi mühafizə orqanları ilə müqavilə bağlayaraq Rusiyaya xidmətiniz davam etdirmək və ya ailənizin və dostlarınızın yanına qayıtmaq imkanınız var. İstəyən Belarusa gedə bilər. Verdiyim söz yerinə yetiriləcək. Yenə deyirəm, seçim sənindir. Amma əminəm ki, bu faciəvi səhvini başa düşən Rus əskərlərinin seçimi olacaq. Onun sözlərinə görə, qiyamın təşkilatçıları xarici təhdidlər qarşısında ölkədə parçalanmaya səbəb olan cinayət əməllərinə əl atıblar. Biz bilirdik və bilirik ki, Wagner xüsusi hərbi şirkətinin döyüşçülərinin və komandirlərinin böyük əksəriyyəti həm də vətənini sevənlərdir. Onlar bunu döyüş meydanında göstərdikləri süzayətdə sübut etdilər.